Mən Cəlilabad rayon sakini, birinci vətən müharibəsinin iştirakçısı Çingiz Təhməzov olaraq 1973 təvəllüd. Demək olar ki, qazi atasıyam, evladım 44 gün müharibəsində cənab prezident 4 mükafatlar vermişsən, cəsurlu medalları ilə təqdim eləmişsən, 4 medalla cəsur medalı ilə təqdim eləmişsən, 4 dənə fəxri mükafatlarla təqdim eləmişsən. Cəlilabad rayonunun məşğulluq idarəsi xulqanlıqla məşğuldur. Qazidən pul tələb edir işlə təmin eləmək üçün. Cəlilabada icra başçısı qoymuşsan, Rafiq Cəlilov. Rafiq Cəlilov demək olar ki, Cəlilabad rayonunda təxribat və dövlət çövrülüşü ilə məşğuldur. Soyğunçuluqla məşğuldur, özbaşınalıqla məşğuldur. Sizi, cənab prezident, prezident yerinə saymır. Cəlilabadın icra başçısı, əgər bugün xalqına, dövlətinə xidmət eləyə bilmirsə, niyə ona vəzifə verib otuzdurmuşsunuz Cəlilabadda? Demək olar ki, bu Cəlilabadın icra başçısı qoyduğunuz, o köhnə icralardan, Zeynalovdan, Əzizovdan heç də geri qalmır. Soyğunçuluqla məşğuldur. Xalqı hədsiz dərəcəsində incidir, siz Əliyevlərin üstünə qaldırır bu xalqı. Götürürəm səni Cəlilabad rayonunun mərkəz dövlət xəstəxanası. Dövlət xəstəxanası yox, ora korrusiyadır, çirkab içindədir, virus yayırlar. Orada insan alveri gedir, orada yeməklər satılır, orada nə bilim, insan alveri gedir. Orada demək olar ki, Azadxan Obelnur, Yusif, komissiyanın sədri və Vüsal Cəlilabad rayonunun xəstəxanasının bərbat gününə qoyublar, korrusiya yaradıblar, öz başınalıq eləyirlər. Heç Cəlilabadın məmurları onlarla öhdəsinə gələ bilmir. Şəkər dərmanları satırlar, nə bilim, bütün gələn dərmanları satırlar. Cəlilabad rayonunda bu saat dövlət çövrülüşü gedir. Cənab prezident, qoyduğun məmurlar hara baxır, nəyə baxır? Bəs niyə vəzifə vermişsən onlara? Əgər bizi, cənab prezident, sizə 9000 telegrama məktub ərizələr qoymuşam. Əgər bugün ölkədə mənim şikayətimə baxılmırsa, mən sizdən xahiş edirəm, iki vətən qəhrəmanın lider Heydər Əliyev verib, Allah onu rəhmət eləsin, qəni-qəni rəhmət eləsin, liderin verdiyi mükafatlardır. Yüksək döyüşlərdə xidmətimə görə. Amma bugün mən nə knişqamı ala bilirəm, nə əliliyimi ala bilirəm, nə pensiyamı ala bilirəm, nə də uşağım 44 gün müharibəsində knişqasının medallarını ala bilmir. Demək olar ki, qoyduğum məmurlar öz başına xulqanlıq, soyğunçuluq edirlər. Azərbaycan Respublikasının dövlətin sərvətlərin talan olunur. O sərvətlərdən biz vətəndaş kimi normal yaşayışım yoxdur. Nə yolumuz var, nə suyumuz var, nə ondan sonrasında yaşayışımız var. Yoldaşım birinci xəstə, demək olar ki, ikinci qrup yer yataq xəstəsidir. Cəlilabadın mərkəz xəstəxanasının, demək olar ki, skorası gətirib Respublikanski xəstəxananın yanında pul istəyiblər xəstədən, ağır xəstə nasılqada gətirib. Pul istəyiblər, pul verməyib, atıblar yerə ki, biz baş həkim Elnur, Yusif, Azadxanov Elnur və Vüsal bizdən pul tələb edir. Puluz varsa aparıb çatdıraq, puluz yoxsa yox. Xəstəni atıblar səkinin üstündə. Sağ olsun şəhər cəmatı, yanında adam gəlmişdi, taksi ilə aparıb Respublikanski xəstəxanaya. Xəstəxana da qəbul eləmirdi. Xəstəxanaya zəng eləyib danışmışıq ki, bunu demək olar ki, skora gətirib bizə təhvil verməlidir. Bizə gətirib təhvil verməyib. Hal-hazırda bu saat ağrıcı içindədir qazinin anası. Bu saat şikayətimizə baxılmır. Mən, cənab prezident, sizdən xahiş edirəm. Mən birinci vətən müharibəsinin iştirakçısı olaraq, ya məni Azərbaycanda 4 nəfər ailəni, qazini güllələ xalq qarşısında, ya bizi başqa dövlətlərə köçür, gedək başqa dövlətlərdə azadlığımızı tapaq, yaşayaq. Ya da dövlət başçısı kimi bizə sahib çıx, bizim problemimizi həll elə. Səndən artıq dərəcədə xahiş edirəm. Qaziyə 6 sot sənin tapşırığı ilə torpaq verilib 6-7 sot. Onu Cəlilabadın bələdiyyəsi, Cəlilabadın icrası 2000 manat pul tələb edir. Sən özün bilirsən ki, bu qazi sağlamlığını qoyub 44 günündə. Nə əziyyətlər çəkib. O boyda torpaq aldı verdi sizə. Təəssüf olsun ki, qazilər şəhid ailələrindən Cəlilabadda təhqir hörmətsizliyi olunur. İşlə təmin olunmur. Bu saat sənin nazirlərin torpaq üstündə qırğın gedir. Bəs nazirlərin balaları niyə vuruşmurdu? İndi bu saat torpaq gedir, müharibə gedir. Amma qazinin bu saat torpaqla təmin eləmir, işlə təmin eləmir. Və işsizlik idarəsi xulqanlığı oturub. Sənin qoyduğun icra başçısı xulqanlıq edirsə, soyğunçuluqla məşğulsa, təxribat çövrülüşlə məşğulsa, yerdə qalan məmur nə etməlidir? O ki, xahiş edirəm, məni qəbul edəsiniz və mənim təhlükəsizliyimi təmin edəsiniz.